Koronavirus pandemiyasına baxmayaraq kənd təsərrüfatında işlər öz axarında gedir. Kənd təsərrüfatı Nazirliyinin nəzarəti altında regionlarda dənli və qarğıdalı bitkilərinin əkini başlayıb. Hazırda Samux və Göygöl rayonlarında bu istiqamətdə işlər davam etdirilir. Hal-hazırda ölkədə dənli bitkilər olaraq yazlıq əkin sahələrinin start verilmişdir. Əkin sahələrdə plana uyğun olaraq 20 hektar hibrid sortu dən qarğıdalı nəzərdə tutulmuşdur. Tam əkinə yararlı sahələrdə əkin başlanılmışdır. Rəsmi rəqəmlərə görə bu il Gəncə ətrafı rayonlarda, yəni Samux və Göygöldə təxminən 800 hektardan artıq dənli bitkilər əkiləcək. Dövlət tərəfindən ayrılan dotasiyalar fermerlərin aqrar sferanın bu sahəsinə olan marağını daha da artırıb. Paralel olaraq, əkin sahələrini gəmiricilərə qarşı dərmanlaması da həyata keçirilir. Bunu da bildirək ki, ölkə ərazisində dənli bitkilərlə yanaşı pambıq əkininə də başlanılıb. Hazırda Beyləqan və İmişli rayonlarında pambıq əkini gedir. İlham Məmmədov, Nazir Quliyev, Səs TV.